Prezident Həzrətləri İlham Əliyev Həzrətlərinin bu ili İslam həmrəyliyi ili elan etməsi bütün Azərbaycan üçün, Azərbaycan dindarlar üçün böyük bir töhvədir. Və bununla bərabər keçən il siz bilirsiniz ki, multikulturalizm ili elan olunmuşdu. Bu illəri İslam həmrəyliyi ili elan olundu. Mən elə bilirəm ki, Prezident Həzrətlərinin bunu elan etməsi bir daha dünyada sabitliyi üçün, dünyada dinlər arasında münasibətlərin qurulması üçün, düzgün qurulması üçün böyük bir vəsilə olacaqdır. Bu həm də mən deyərdim ki, bu çox bir siyasi bir addım idi. Siz bilirsiniz ki, yaxın şərqdə baş verən hadisələr, Avropada və başqa ölkələrdə İslama qarşı, İslamofobiya, antisemitizm və İslama qarşı aparan bu addımlar, çəkilən sərhədlər, bunlar hamısı göstərir ki, İslam mahiyyətini bilmədən bu addımları atırlar. Əslində İslam sülh, qardaşlıq, dostluq dinidir. Ona görə İslam həmrəyliyi adlanır ki, İslam bütün dinləri qəbul eləyə bilir. Bütün dinlərlə əməkdaşlıq etməyə imkanı vardır. Və ona görə də İslam, bu o demək deyil, fəqət İslam həmrəyliyi. İslam həmrəyliyi bütün dinlərlə və bütün səmavi dinlərlə və dindarlarla, başqa dinlərlə də münasibətdə, düzgün münasibətdə, yaxşı münasibətdə, dostluq münasibətdə olmaqdadır. Azərbaycan bir nümunədir.